Zakir Karaalan'ın tavşırığında onu ben ellememeye bilmezdim. Baş prokuror tavşırık verici kadar bu kadar pul aparıp çatma aldı. Tahminen olurdu 10 milyon lazım olan da değildiler. 20 milyon lazım olan da değildiler. Ben beylerle danışırdı otaktan. Benden ağlaş sürücüsü apardı. Ramstor Stayan kasında orada görüşürdü. Ya Özü götürürdü, ya kardeşi Rafik götürürdü. Yani Kürt mafyası böyle değil. Götürürdüler. Harda boşalttıklarını bende var. Harda boşalttıklarını. Ancak ondan arkası maşı gelirdi bize kaytarılırdı. Ben diyebilmem. Oradan hara yedi dağlardan. Yani ben mecburiyet altında vermişim. Ben hiç vakti yürüyem istemiyip ki ben kimese aparım rüşvet veririm. Sihir İlham Aliyev olsun, sihir Ziya Mehmetov olsun, sihir obüsü olsun, sihir gayrisi. Yani ben... Bey, sizi buna göre, ümumiyyətlə danışıqlarınıza göre ölümle hədəliyiblər mi? Hədəliyiblərsə nə deyib hədəliyiblər? Deməli keçen efirdə Tural Bey'in efirində ben söylədim. Qulu, rəhmətli qulun yanına getmişdilər. İki tərəf özlə gedib. Bir Qod Nisanov gedib mənə zakaz verib. Bir Zakir Karalov çiz qayın üzərindən. Yəni zakslar onlar da var məndə. Qulu bunlara qayıdıb ki, qardaş, İlqar Mərdi oğlandı. Biz tək mən yox. Ümumiyyətlə bu kriminal dünyadan kimsə gedib İlqara qarşı çıxan deyil. Çünki onlar bilirlər ki, qardaş, mən halallıqla pulumu qazanan insanam. Mən bunlarla cavanlığımızı bir yerdə olub. O vaxtda onlar da xuligan olub. Biz də xuligan olmuşuq, qardaş. Kim deyir ki, mən 90-cı ildə həm belə halalına gedib pul qazanmışam. Amma yalan danışır və qələt edir. Hamımız o vaxtı xuligan olmuşuq. Vilayət Eyvazov, elə onu deyəcəm. Velotrekdə bizlə gedirdi, Razborkiya bir yerdə gedirdi. Aslan, mən, Vilayət Eyvazov. Adil Əliyev də var idim orada, Adil Əliyev. Adil Əliyev, onun da çox məlumatlarım var. Çox şeylər var, ancaq hələ qoy. Adil, salam. Xahiş edirəm, mənə çıx danış. Çıx danış, bəzi suallarım var. Bu, Alek Bakinskinin mənə yaramazın 500 min pul atıfdır. Sənin dostundur Alek Bakinski. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.